Hello dear my students, you are welcome to the 7th floor. I congratulate you with the beginning of a new school year and academic year, and I wish you great success in your education, in your lessons. Now we are going to take a new unit. Unit the school lesson 1. We are at school again. Biz məktəb bölməsini götürürük. Burada biz yenidən məktəbdəyik mövzumuzdur. Now, first of all, before the taking the new words, you are going to, you will answer the questions. What is the date today? What holiday is it today? How do you celebrate this holiday? All you should answer to these questions. All these questions are about the date when our school begins, or is it correctly, all these questions are about the 15th of September. Is it okay? Now, here are new words. An academic year, yeni ders ili, a school year, innovation, yenilik, inkişaf, tərəqqi, reforma, islahat. The synonym of the word innovation is improvement, reform. To integrate, integrasiya etmək, genişləndirmək, or qarışmaq və s. mənasında işlənir. To enlarge, combine one thing with another so that they become a whole. Demə, bir şey başqa şeylə birləşdirək, töv, tamlıq əmələ gətirmək. A first grade student, it means birinci sinif şagirdi, a beginner at school, a first former, etc. To name after adın daşmaq, adın olmaq. To give a name to somebody, something. For example, our school is named after Elton Akbarov. To face, üzə gəlmək, qarşılaşmaq mənasında. It means to be postinated with the face or front towards somebody or something. Üzbəyüz olmaq, üzə gəlmək. Unforgettable. Unutulmaz. It means it is a synonym of the word unforgettable, memorable. Is it okay? Now, here are the new words where you should write them on your vocabulary book and learn by heart. Look attentively to the new words. Is it okay? You should write these new words and learn by heart. Now we are going to continue our lesson. Here are the texts. Exercise number 1. Listen to the passage and answer the questions using the pictures given below. Here are some questions. What is going on in this picture, and who is this person? Deyir ki, bu şəkildə nə baş verir və şəkildəki bu adam kimdir? Now, why do the children feel happy today? Niyə bugün uşaqlar özlərini xoşbaxt hiss edirlər? What holiday are they celebrating? Onlar hansı bayramı qeyd edirlər? What do the school children have in their hands? Məktəbli uşaqların əlində nə var? You should answer to these questions and listen to the text attentively. İndi isə diqqətlə mətnə qulaq asırsınız. I think today is an unforgettable day for students. We are at school again. Düşünürəm ki, bugün məktəblilər üçün, şagirdlər üçün unudulmaz gündür. Biz yenidən məktəbdəyik. There are many students, parents and teachers in the school yard now. İndi məktəbin həyətində çoxlu şagirdlər, valideynlər və müəllimlər var. Today is the 15th of September. Bugün sentyabrın 15-dir. It is a holiday. Bu bayramdır. Azerbaijani people celebrate the knowledge day. Azerbaijan the first day of the academic year. Azerbaijan xalqı bilik gününü, yəni yeni dərs ilinin ilk gününü nəyir? Qeyd edir, bayram edir. It is an exciting day. Bu həyecanlı, verici, gözəl bir gündür. The beginning of the new school year is an important day not only for students but also for teachers and parents. Deməli, yeni dərsinin başlanğıcı nəinki
tələbələr üçün, həm də müəllimlər və valideynlər üçün çox vacib gündür. However, this day is more interesting for the first grade students. Amma bugün, deməli, first grade, birinci sinif şagirdləri üçün də çox daha maraqlıdır. Is it okay? Now, then answer the questions. Exercise number 2. Make up sentences using these words. Deməli, bu sözlərini istifadə edərək nə edirsiniz? Cümlə qurursunuz. Here is the sample. Students greet each other in the schoolyard on the 15th of September. You see, here this sentence is made using the words below. Aşağıdakı sözlərdən istifadə edilməklə nə edilmişdir? Cümlə qurulmuşdur. Noun, you know, noun isimdir. Verb feildir. Adverb zərfdir. Adverb yenə də zərfdir. For example, boy, girl, orada bilirsiniz, qız, oğlan, sonra teacher, student bilirsiniz. Burada meet, görüşmək, rastlaşmaq, tanış olmaq, greet, salamlamaq, sonra in the schoolyard, məktəb həyətində, on foot, ayaqla, by bus, avtobus vasitəsilə, by metro, metro vasitəsilə və s. kimi ifadələrdən istifadə edərək müxtəlif cümlələr qura bilərsiniz. Now here is the exercise number 3. Answer the questions and describe your school. Deməli, suallara cavab verərək məktəbinizi nəyinirsiniz, təsvir edirsiniz. Deməli, bu suallara cavab verməklə biz məktəbimizi nəyinə bilərik, təsvir edə bilərdik. Where is your school situated? Sizdən soruşur ki, sizin məktəbiniz harada yerləşir? Name of the country, city, town, village. Deməli, sizin məktəbiniz hansı ölkədə yerləşir, harada yerləşir? Siz deyirsiniz ki, bizim ölkə, məktəbimiz Göyçay, Azərbaycanda, Göyçay şəhərində yerləşir. Belə, ölkənin adını, şəhərin adını deyə bilərsiniz. What are they in your school? Məktəbinizdə nə var? İfadənin nəyə başlayacaq cümləni? Belə, bu cür sualları zeri, zira ifadəsindən başlayırıq. Təbii ki, burada zira verilib. Bilirsiniz ki, əgər cümlədə mübtədası cəmdə olanda zira, cümlənin mübtədası təkdə olanda zerisindən başlayacaqsınız. Məsələn, məktəbdə nə ola bilər? A gym, a canteen, a library, etc. Gym bilirsiniz, kəntin yeməkxana, bunu da bilirsiniz. What is it surrounded with? O nəyinin əhatə olunmuşdur? Cümləni başlayırsınız, it is surrounded with nəyinəsə. Məsələn, a garden, bağçayla, a park, parkla, river, çayla, a forest, meşəylə. Baxaq görə bizim məktəbimiz nəyinə əhatə olunub. What can school give us? Məktəb bizə nə verə bilər? Do you follow school rules? How? Siz məktəb qaydalarına əməl edirsiniz? Necə əməl edirsiniz? Now, siz bunları öz fikirlərinizi nəyirsiniz, bildirirsiniz. İndi isə burada nə var? Grammar focus. Grammar focus nədir? Burada qrammatik qayda var ki, siz onlara baxaraq necə işləməyi öyrənəcəksiniz. Burada var söz önləri də, qrammatik qaydalarımız söz önlərinə aiddir. Prepositions, deməli, in içərisində həm zaman bildirir, həm məkan bildirir. Onda üstündə, üzərində həm söz önüdür, eyni zamanda məkan və zaman bildirən söz önüdür. At də həm yer bildirir, həm zaman bildirir. Biz baxaq görək, hansı sözlərlə in, hansı sözlərlə on, hansı sözlərlə at işlədə bilərik. Bilirsiniz ki, bu söz önləri ismin, elə bil ki, deməli, isimlərin qarşısında gəlir və ümumiyyətlə söz önləri isimlərin qarşısına gələrək onların, deməli, söz dəyişdirir. Yəni, isim hallarını əmələ gətirir. Məsələn, baxaq, burada var, amma burada note yazıb, deyib, yəni yazır ki, we don't use, biz istifadə in, on, at, this week. Əgər sözlərin qarşısında işarə vəzlikləri, gələn növbəti, evri, bu kimi sözlər gələrsə, onda sözlər varsa, məsələn, this week, next year gələn il, last month, keçən ay, every year, hər il kimi sözlər varsa, ola in, on, at işlənməyəcək. İndi baxaq, look at, inlə. Məsələn, biz deyə bilərik ki, in September, sentyabrda deyə bilərik, amma əgər ayın qarşısında hər hansı bir rəqəm olmasa, sentyabrın biri deyəriksə, onda in işlədə bilmərik. Amma sentyabrın biri dedikdə və ya da sentyabrın 15-i dedikdə onunla işlədəcəyik. On the 15th of September, sentyabrın 15-i və ya da ki, biz on the 15th of May, mayın 15-i deyə bilərik, amma in May deyə bilmərik. Üst bağışını in May deyə bilərik, amma in the 15th of May deyə bilmərik. Yəni, əgər ayların qarşısına rəqəm olarsa, on ayların qarşısına rəqəm olması indən verəcək. Sonra fəsillərin qarşısına in spring yazda, in summer yayda, qışda, payızda indən işlənir. Günün hissələrini səhər vaxtda, gün orta, axşam vaxtlarında in the
morning in the deməli deyək ki evening in the autumn vəsailə deyirik. İllərin qarşısında inişlər in 2020, 2020, in 2018, 2018 vəsailə. Gələcəkdə, keçmişdə dedikdə biz yenə də inən işlə bilərik. In the future, in the past. Ancaq baxaq görək, həftənin günlərinin qarşısında, məsələn, birinci gün, ikinci gün, beşinci gün deyəndə on Monday, on Tuesday, on Thursday vəsailə deyirik. Bir axtarım dedim ki, we should use on with the dates where there is numbers. Deməli, ayların qarşısında rəqəmlər varsa, onda biz nə işlədirik? On işlədirik. On the 17th of September. Sonra, məsələn, deyək ki, bazar günü axşamımız, ikinci gün səhər, üçüncü gün günorta və s. dedikdə qarşısında on işlədirik. On Sunday evening, on Monday morning, on Tuesday daytime və s. demək olar. Sonra, bayramların qarşısında, məsələn, Novruz holiday deyəndə on Novruz holiday deyirik. Aydındır. Holiday sözünün qarşısında Novruz və yaxud da ki, Milad bayramı və yaxud da ki, Ramazan bayramı nəsə gəlirsə, söz gəlirsə, onda on veririk. Amma bəli, Novruz sözü, məsələn, holiday sözü yazılmırsa, at Novruz deyirik, on Novruz holiday deyirik. Sonra ad günlərində, məsələn, on my birthday, on your birthday, on my mommy's birthday və s. deyə bilərik ad günlərin qarşısında. Həftə içi, məsələn, weekdays-də. Weekdays-dən on işlədirik. Amma həftə sonu at weekend deyirik. Aydın oldu. Sonra at the moment, bu anda. Sonra at the weekend, bir axtarım dedim ki, həftə sonu. At 5 o'clock, saatların qarşısında, saat 5-də, saat 3-də deyədikdə at 5-də veririk. At night gecə, at midnight gecə yarı, at lunch time, deməli, qəyamtı vaxtı, at day time, gündüz vaxtı və s. Now, here is exercise number 4. Look through the grammar, focus and choose the correct preposition. Burada sizə çalışma verilib, çalışmada. Məsələn, Monday-dən hansı işləyəcək? In use on. Biz bəlkə qaydaya baxıb dedik ki, Monday qarşısında nə işlənir? On. Ona görə də burada seçirik nəyi? On Monday, birinci günü. Qalanı siz işləyəcəksiniz. Now, exercise number 5. Read and discuss given comments on the ones you agree, disagree with and say why. Burada exercise 5 nömrəli tapşırıqda sizə fikirlə komentlər verilib. Siz o fikirlərdən razısınızsa, yazırsınız ki, I agree. Why I agree? Razıyam, niyə razıyam? For example, students must wear a school uniform. Yazır ki, şagirdlər, tələbələr, məktəb forması geyinməlidirlər. I agree, mən razıyam. Why I agree? Niyə razıyam? Students must wear to school a school uniform because çünki məktəb forması vacibdir. Və yaxud da ki, nədir? Məktəb forması vacibdir. Məktəblərin məktəbi geyimi var. You should say because wearing a school uniform is necessary, important and students have their school uniforms, etc. Bu mənim fikrimdir ki, siz qanlarını inirsiniz, özünüz işlədirsiniz. Başa düşmədiklərinizi WhatsApp vasitəsilə yaza bilərsiniz, ya da ki, virtual məktəbdə yaza bilərsiniz. Our lesson is over. Bye, children.